Azerbaycan ordusu. Yaşasın Azerbaycan əskəri, ey Şuşalılar, Azerbaycanlılar, gözünüz aydın olsun. Bu elə bir xəbərdir ki, dəyərli dinləyicilər, təsəvvür edə bilməzsiniz ki, bu xəbəri mən sizə necə çatdırıram. Çox həyəcanlıyam, çox sevincliyəm və bu danışıq, bu xəbəri çatdırmaq hər kəsə nəsib olunur, mənə nəsib oldu. Hər kəsi təbrik edirəm. Şuşamın göz aydın olsun. Artıq onun torpağına Azərbaycan igidlərinin ayaqları dəyir. Gözün aydın olsun Şuşa. Səni bayrağımız qazanır. Şuşa şəhəri işğaldan azad edildi. Yaşasın canavarlı başkomandan. Eşq olsun Azərbaycan xalqına. Qarabağ Azərbaycandır. Qubadlı şəhərində Azərbaycan Respublikasının dövlət bayrağı dalğalanır. Azərbaycan bayrağı burada dalğalanmaqdadır. Azərbaycan bayrağı dalğalanmaqdadır.